Əziz qardaşlarım, möhtərəm müsəlmanlar, qəmin, qüssənin, kədərin ikinci müalicə səbəbi bir müsəlmanın qəmə, qüssəyə, kədərə doğru baxışıdır. Başına gələn müsibətlərə, kədərə, qəmə doğru baxışındır müalicələrin biri. Bilginən ki, başına gələn kədər, qəm, qüssə, sıxıntı və bütün bəlaların hamısı sənin üçün bu hadisələrdə bir hikmət, sənin üçün bir ibrət və yaxud da günahların silinməsi üçün bir vəsilədir. Allah qatında sənin dərəcəyin yüksəlməsi üçün bu bir vəsilədir. Səhih hədis var, möhtərəm qardaşlar. Hədisi İmam Buxari və Müslim rivayət edib. Muhammed sallallahu aleyhi ve sellem buyurur ki, Mə yusibul muslim min nasabin və la vasabin və la həmmin və la huznin və la ədə fələ ghammin həttə şəvkətə yuşakuhə illə kəffərəllahu bihə xatayəhu. Eğer bir müsəlman yorularsa, bir müsəlman xəstələnərsə, bir müsəlman qəmə və qüssəyə düçar olarsa, hətta bir müsəlmanın ayağına tikən belə batarsa, Allah Taala onunla onun günahlarını deyir təmizləyər. Əgər başımıza gələn qəmə, qüssəyə, kədərə və bəlalara doğru baxışla baxarıqsa, biləriksə, etiqad ediriksə ki, bu bizim günahlarımızın bağışlanması üçün bir vəsilədir, bir yoldur. Allah bununla bizi sınayır və bizim dərəcəmizi qaldırmaq istəyir və etdiyimiz günahların ucbatındandır. Bu da onun kəffarəsidir. Əgər bu baxışla baxarıqsa, qəmin, qüssənin, kədərin getməsinə səbəb olar. İxlasla.com saytı tərəfindən təqdim olundu.